Amerika Birleşmiş Ştatları Dövlət Katibi John Kerry'nin Dağlıq Qarabağ münaqişəsi ilə bağlı son açıqlaması əsası olmayan bəyanatı. Prezident Administrasiyasının rəhbərinin müavini Novruz Məmmədov CBC eksklüziv müsahibəsində belə deyib, bildirib ki, rəsmi Bakı bu bəyanatı təəccüblə qarşılayıb. Bu çox səhv bir bəyanatdır. Bu əsası olmayan bir bəyanatdır. Biz bunu qəbul edə bilmərik. Bunu deməyə bir əsas da yoxdur. 20 ildən artıqdır ki, həmin dövlət Minski qrupunun ən mühim həmsədirlərindən biridir. Bizim isə ərazilərimizdən Dağlıq Qarabağ və onun ətrafında olan 7 rayon 25 ildir ki, işğal altındadır. Gəlin, belə bir fərz eləyək. Dağlıq Qarabağ Azərbaycanın tarixi torbaqlarıdır. Buna heç kimin şübhəsi yoxdur. Amma hesab eləyək ki, yaxşı, bugün onun ətrafında bizim Ermənistanla və Dağlıq bir mübahisəmiz qalxıb. Bəs onun ətrafında olan 7 rayon və bu 7 rayonun işğalı ilə bağlı əsas əldə nə ola bilər? Bununla bağlı Azərbaycan nəyə hazır deyil? İşğalçı qüvvələr, erməni silahlı qüvvələri buradan rədd olub çıxıb getsinlər. Biz buna hazır deyilik bəyəm. Sonra o torpaqlarda nə edəcək? Bu kimi düşündürməlidir axı? Amma belə bir hal ola-ola liderlər hazır deyil deyəndə bu daha çox Ermənistanın mövqeyinə uyğun bir mövqe kim olur? Dünyaya da bir lazım olmayan məkirli bir mesaj göndərilir.